Bəzi adamlar yazır ki, torpaqlarınızı da alıb veriblər, çıxıb getmişsiniz. Buradan həmin insanlara demək istəyirəm ki, vallahi o ermənilər sizdən yaxşı adamlardır. Bunu da belə biləsiniz. Bizim də kiminsə Bakısından, Şəkisindən, Azərbaycanın hər bir qarış torpağı bütün Azərbaycanlıların hamısına məxsusdur. Heç kimin atası, nə də anası, bacısı, qardaşı Azərbaycana torpaq almayıb pulla. Nə atası belə pisirməsin, əhmiyib, nə də anası doğmayıb. Ki kimsə desin ki, rayonunuzu alıblar, gedin orada yaşayın. O sözü heç kim ixtiyarı yoxdur ki, dilinə gətirib desin. Allah rəhmət eləsin. O vaxtı bizim Azərbaycanda ən çox elə şəhid verən Ağdam şəhidləridir ki, 6572 dənə şəhidi var. Heç bir obşu bütün Azərbaycanı, yenə deyirəm, hamısı qardaşımızdır. Hamısının atasının, anasının qarşısında baş əyirik. Onlara borcumuz sonsuzdur. Ömrü boyda borcumuzu qaytara bilmərik. Amma o bəzi ermənilərə buradan deyirəm ki, vaxt gələcək, valla bizim Ağdamımıza da qayıdacağıq. Özə belə əyək yalın qaça-qaça gedəcəyik. Yenə də dediyim kimi, heç kimin anası, atası Bakı, Azərbaycan doğmayıb ki, kimsə burdan desin ki, qayıdın, gedin, torpaqlarınızı alıblar, gedin orada yaşayın. Həmin adamlar elə Paşinyanın nəslindən olan insanlardır. Valla mənim 19